Fransa Senatının noyabrın 25-də Dağlıq Qarabağdakı qondarma qurumun tanınması üçün Fransa dövlətinə tövsiyə edən qətnaməni müzakirəyə çıxarmağa hazırlaşması konkret olaraq Fransanın ermənipərəst mövqeyini ortaya qoyur. Bunu Reala Bakı Politologlar Qrupunun sədri Zaur Məmmədov dedi. Qətnamə layihəsi Dağlıq Qarabağdakı qondarma qurumun tanınması məsələsindən daha çox onun tanımağa ehtiyacı olduğunu iddiasının lobbisi üzərində qurulub. Şübhəsiz, bu erməni lobbisinin ciddi cəhdləri sayəsində ərsiyə gəlmiş növbəti təxribatdır, deyə Zaur Məmmədov əlavə etdi. Fransa həddini aşıb, Fransa kifayət qədər deməli bu kimi məsələlərə əl qoyaraq əslində xüsusiyyətini göstərib və məsələ burasındadır ki, noyabrın 25-də Fransa parlamentinin üst palatasında qondarma Dağlıq Qarabağ Respublikasının tanınması ilə bağlı məsələnin müzakirəyə çıxarılmasına birbaşa olaraq Fransa prezidenti Macron deməli başçılıq edir. Niyə Macron bu qədər Dağlıq Qarabağın statusu ilə bağlı məsələlərdə israrlıdır? Ona görə ki, Macron Ermənistana söz veribdi, öz erməni qohumlarına bəlkə də söz veriblər və erməni diasporasına söz verib ki, mütləq şəkildə Azərbaycanın qalibiyyətini, demək, sevincini, qalibiyyət sevincini Azərbaycana yaşatmayacaq və erməni xalqının yanında olacaqdır. Hətta diplomatik etikadan uzaq olan fransız siyasətçiləri bir qədər də irəli gedərək 9 noyabr tarixində Azərbaycan, Rusiya və Ermənistan liderləri arasında imzalanan bəyanlar sonra onların Qarabağın statusu ilə bağlı bəyanatlar verməsi, onların biz Ermənistan xalqının yanında, erməni xalqının yanında kimi deməli çağırışlar etməsi və Fransa Xarici İşlər Nazirinin Azərbaycan üzərinə götürdüyü demək Azərbaycan üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməlidir kimi həyasız bəyanatları bu artıq ATƏT-in həmsədr ölkəsi kimi Fransanın nüfuzuna ciddi zərbədir. Qeyd edək ki, Senat Fransanın xarici siyasətin müəyyənləşdirilməsi məsələsində son söz sahib olan təsisat deyil. Qətnamələr yalnız hökumət icazə verdiyi təqdirdə səs verməyə çıxarıla bilər.